Dostlar salam. Bugün bizim sonuncu təlimimizdir, sonuncu mövzumuzdur və bu mövzu əlaqəli haqlarla bağlı, insan haqlarla bağlı, haqların və insan haqlarının hüquq fəlsəfəsində yerindən söhbət gedir. Normalda, əksər hallarda biz bilirik ki, adətən insan haqlarından danışılır, amma onların əsaslandırılması verilmir. Yəni, praktik olaraq belə qəbul olunur ki, insan haqlarının əsaslandırılmağına ehtiyacı yoxdur. Və insanlar əgər razılaşıbdırlarsa bununla bağlı və dövlətlər razılaşıbdırlarsa bununla bağlı tətbiq edilməlidir. Amma biz bir şey bilirik ki, ola bilər ki, insanlar müəyyən şeylərlə bağlı razılaşsınlar və yaxud da dövlətlər müəyyən müqavilələrə imza çəkərək, onları ratifikasiya edərək öz razılıqlarını versinlər icra eləmək üçün bunları. Amma bir müddət sonra insanlar fikirlərini dəyişə bilərlər və hesab edə bilərlər ki, filan haqları olmamalıdır və yaxud da ki, dövlətlər fikirlərini dəyişə bilərlər, mövqelərini dəyişə bilərlər və həmin müqavilələrdən geri çəkilə bilərlər. Və bundan da həm müqaviləni əhəmiyyətsiz eləyə bilərlər özləri üçün və yaxud da ki, ümumiyyətlə dövlətlər hesab eləyə bilərlər ki, onlar ki, indi biz bir çox insan haqları müqavilələrinə qoşulan dövlətləri görürük ki, onlar müqaviləri formal olaraq imzalasalar da həm müqaviləleri, insan haqları müqavilələrini və insan haqları konvensiyalarını icra eləmirlər. Çünki onlar bu konvensiyalara adətən bir beynəlxalq diplomatik nəzakət məqsədlə qoşulur, amma onların mahiyyətinə, məzmununa inanmırlar və inanmadıqları üçün də praktikada onların tətbiqində çox da maraqlı olmurlar. Yəni, bütün dünya bunu elədiyi üçün onlar da qoşulurlar və belə bir görüntü yaranır ki, sanki həmin dövlətlər insan haqları müqavilələrini icra eləmək niyyətindədirlər, amma icra eləmirlər. Eləcə də yəni biz görürük ki, yəni, normalda bir çox insanlar haqları istina edir, amma nə vaxtsa həmin insanlar birdən-birə fikirlərini dəyişirlər və haqların o həmin haqqı tanımırlar konkret situasiyalarla bağlı və ya ümumilikdə. Bu da ciddi problemlər yaradır. Misal üçün, yaxın şərq ölkələrini götürsək, bir çox İslamçı və İslamçı yönümlü qrupları, fərdləri götürsək, onlar insan haqlarını tanımırlar və öz dini ideologiyalarına uyğun gəlmədiyi üçün insanları ən təməl haqlarından məhrum etməyə çalışırlar. Yaxud da arada bir qarşılaşdığımız, daha çox da qarşılaşıla bilər başqa ölkələrdə, amma bizim kimi ölkələrdə çox da indi mən bildiyim qədər praktik deyil. Linç kampaniyaları olur, yəni fiziki linç kampaniyaları ki, nəyin üstündə gedib kimisə linç eləməyə çalışırlar, yəni onu fiziki olaraq döyə-döyə öldürməyə çalışırlar. Bütün bunların hamısına baxanda biz görürük ki, yəni əgər fərdlər, qruplar və yaxud da ki, dövlətlər, yəni dövlətlər deyəndə siyasi elitalar insan haqlarına inamlarını itirirlərsə də, onda onlar haqlardan geri çəkilirlər. Yəni, haqlara dair razılaşmalardan geri çəkilirlər və onları icra eləmirlər. Bu baxımdan da insan haqlarının bir əsaslandırılması olmalıdır. Yoxdursa da, deməli, onda bu bir problem içərisindədir. Əgər bir əsaslandırma yoxdursa insan haqları üçün, onda biz deyə bilərik ki, hə, yoxdur və biz haqlardan danışmamalıyıq. Ümumiyyətcə, belə düşünənlər də var ki, ümumiyyətcə, haqlar söhbətinin mənası yoxdur. Məsələn, pozitivistlər, hüquq pozitivistlər belə hesab edirlər. Biz bundan əvvəlki mövzularda onlar barədə danışmışdıq. Onlar hesab edirlər ki, insan haqları yoxdur. Yəni, deyil, mənası söhbət bir uydurmadır. Ona görə də onlar insan haqlarını istinad eləmirlər. Onlar başqa istinad mənbələri axtarırlar. Misal üçün, bəziləri deyirlər ki, təməl bir qanun olmalıdır, konstitusiya və ya konstitusiya tipli və dövlət ona riayət eləməlidir, bir razılaşma əsası olaraq, bir sosial kontrakt daha bənzər bir formada. Yaxud digərləri deyirlər ki, əslində dövlətlər effektivliyə nail olmalıdır, planlaşdırmaya nail olmalıdırlar. İnsan haqlarının əhəmiyyəti yoxdur. Məsəl üçün, İkinci Dünya müharibəsindən sonra bir çox Üçüncü Dünya ölkələri insan haqlarını əhəmiyyətli saydılar və onları hesab edirdilər ki, onlar belə deyək də, bir inkişaf proqramına nail olmalıdırlar. Başqa bir, hər hansı bir insan haqlarına ehtiyac yoxdur. Əsas məsələ müəyyən bir iqtisadi tərəqqiyə nail olmaqdır. Bunun üçün də hər şey eləmək olar. Yəni, bu cür düşünənlər də var və onlar deyirlər ki, haqların əsaslandırılması yoxdur. Və o baxımdan biz bu mövzunu əhəmiyyətli də aktualdır ki, haqları nə cür əsaslandırırlar. Haqlar nə cür əsaslandırılır? Fəlsəfə olaraq, yəni və yaxud da əxlaqi olaraq deyə bilərik, və yaxud da nəzər ola bilər, deyə bilərik. Yəni, termin seçimi burada biraz rahatdır. Düzdür, dərinə gedəndə daha
dəqiqləşdirilmiş doğru terminlərdən istifadə edəcəyik. Amma ümumi təqdimat üçün məncə bunlar termin seçimini rahat saxlamaq olar. İnsan haqları nə cür əsaslandırılır? Belə gedək, insan haqlarının əsaslandırılmasını aydınlaşdırmaq üçün belə bir ifadə işlədim ki, dominant belə bir yanaşma var insan haqları təşkilatlarındakı insan haqları nəsillərə bölünür, müəyyən generasiyalara bölünür. Birinci nəsli insan haqları, ikinci nəsli insan haqları və üçüncü nəsli insan haqları, hətta bəzən indi dördüncü nəsli insan haqlarından da danışanlar var. Və biz bunun üstündən geçsək, insan haqlarının əsaslandırılmasını da başa düşə bilərik. Bir də ki, digər bir fərqləndirmə aparılır bu üç nəsil insan haqlarına əlavə negatif və pozitif haqlar əsaslandırılması aparılır ki, hansı ki, bilmiyorum, bundan əvvəlki təlimlərdə biz burada negatif və pozitif mənalarına toxunduğumuz bir dəfə hüquq pozitivizmində aydınlaşdırmağa çalışmışdıq, amma hər bir halda bunu bu mövzuya yenidən qaydaraq. Digər təsnifatlar da aparılır, amma mən hesab edirəm ki, bu iki təsnifat üstündən hal-hazırda geçsək daha rahat olur. Yoxsa insan haqlarından təsnifatları kifayət qədər çoxdur. Mən insan haqlarının deməli, formal təsnifatları mövzusuna girməyəcəm, çünki o kifayət qədər uzundur və vaxtımızı ona sərf eləməyək. Siz əgər maraqlıdırsa bu mövzusu, hər hansı bir Wikipedia axtarışında və yaxud da beynəlxalq insan haqları təşkilatlarının saytlarına girməklə və yaxud da insan haqlarla bağlı standart təlimat kitablarına baxmaqla insan haqlarının hansı insan haqlarının təsnifləşdirildiyi, tanındığı məsələsini oradan müəyyən edə bilərsiniz. Mən fəlsəfi tərəfdən başlayacağım. Haqlar mövzusuna başlayanda əvvəl haqların nəsilləri, generasiyalar üstünə gedək. Birinci nəsil haqlardan başlayaq. Birinci nəsil haqlar və yaxud da onlara həm də neqativ haqlar olaraq tanınırdı. Bu haqlar ortaya çıxıbdır 17-18-ci əsrdə, daha doğrusu bu haqların əsaslandırılması 17-18-ci əsrlərdə ortaya çıxıb. Bundan əvvəlki mövzularımıza da bəhs eləmişdim. 16-17-ci əsrlərdə Avropada, Qərbi Avropada çox böyük bir ciddi böhran yaşanmışdı. Bu böhranın səbəbi bir tərəfdən protestant reformasiyasından bağlı olaraq uzun müddətdə katolik kilsəsinin gücünün mühakimə olunması nəticəsində bir güc bölgüsündən başladı. Amma davamında artıq müəyyən feodalların müəyyən güc əldə edərək mütləq monarxlığa iddia etməsindən başladı və bu mütləq monarxiyalara reaksiya olaraq ortaya çıxan dini və sekulyar hərəkətlərlə davam elədi. Bu prosesin nəticəsində ortaya çıxdı ki, yəni bəzi qruplar başladılar haqq termininə və yaxud da haqq konsepsiyasından istifadə eləmək və ya öz əsaslandırmaları aparmaq üçün. Əvvəllər başlayanda haqqla başlamamışdılar, başlayanda dini argumentlərlə başlamışdı ki, əslində siz səhv yollasınız, bu, misal üçün, katolisizm səhvdir, bozulmuş bir dindir, protestantlıq doğrudur. Yaxud da ki, bu davalarda ortaya çıxan qeyri-sabit bir şərait var idi, bu din davalarında ortaya çıxan qeyri-sabit şərait var idi. Belə oldu, belə olan halda sekulyar feodallar və yaxud da monarxlar gəlirdilər, vəziyyəti nəzarətə götürürdülər müəyyən ərazidə və deyirdilər ki, sabitlik üçün bu lazımdır və daha sonra da öz sabitlik argumenti bitəndən sonra da öz hakimiyyətlərini kralın ilahi hüquqları nəzəriyyəsinə əsaslandırdı. Kralın ilahi hüquqlar nəzəriyyəsinə toxundum. Yəni, bu nəzəriyyə deyildi ki, kral bunu eləməyə haqlıdır, mənəvi haqqı batır. Çünki, Adəmdən bəri kimsə idarə edibdir. Adəm aləni idarə edibdir və bu cür davam edibdir. İndi dövlət də bir alədir. Onu bir növ copy-paste edib köçürdürdülər kral hakimiyyət üstündə. Belə bir əsaslandırma aparırlar. Buna qarşı olaraq da respublikaçı düşüncə var idi, eləcə də katolik və protestant din düşüncələr var idi. Amma bunların hamısı bir qrup üçün əhəmiyyət kəsb edirdi. Və digər qrupları inandırmaq üçün bu qrupların ehtiyacı var idi müəyyən bir əsaslandırmaya və bu əsaslandırma axtarışlarını eləməyə başladılar. Bu əsaslandırma axtarışları ediləndə, dönüldü, qaydıldı təbii hüquq mövzusuna. Biz başda bəhs eləmişdim, birinci mövzumuzda idi, səhv eləmirəmsə, hüquq və haqq və yaxud da obyektiv hüquq və subyektiv hüquq məsələlərini fərqləndirmişdik da biz. Təbii hüquq mövzusunda, yəni təbii hüquq deyəndə orada haqları, yəni subyektiv hüquqları nəzərdə tutmuram, yəni ixtiyarı nəzərdə tutmuram, orada bir qaydadan bəhs eləyirəm.
təbii hüquq deyəndə, yəni təbii hüquq nəzəriyyəsində, ondan təkrar üçün bunu deyim. Bəzi qruplar, bu qruplar daha çox protestant qrupları idi, amma digər qrupları da biz burada müşahidə edirik, bəzi respublikaçıları da, klasik respublikaçıları da biz burada görürük. Onlar belə bir əsaslandırma apardılar ki, insanların müəyyən haqları var və bu haqlar təbii hüquqda və yaxud da təbii ağıldan irəli gələn hüquqda, qaydada müəyyən olunur. Onun əsasında müəyyən eləmək olur. Bunlar insan təbiətində var argumentinə getdilər, təbii hüquqdu götürdərək və dedilər ki, hətta yəni, ilahi bir qüvvə olmasa belə, biz bunu ağlımızla rasional qayda müəyyən eləyə bilərik bu haqları. Belə bir əsaslandırma götürür və onlar dedilər ki, müəyyən haqlar var ki, ona suveren toxuna bilməz. Bu protestant qruplar bunun başlayanda və yaxud da protestantlığın içərisində, protestantlığın özünə etiraz olaraq da yaranan qruplar başlayanda bunu daha çox görürdülər ifadə və eləcə də vicdan azadlığında, çünki onlar üçün dini məsələlər vacib idi. Amma digərləri, digər tərəfdən başqa siyasi mübarizələr ortaya çıxanda, inqilabi siyasi mübarizələr ortaya çıxanda, eləcə də bu mülkiyyət məsələsinin içinə də gəldi. Yəni, hər bir halda onlar qaydırdılar təbii hüquq nəzəriyyəsindən və bunun əsasında təbii hüquq nəzəriyyəsindən, hansı ki təbii qayda nəzəriyyəsi deyim daha doğrusu ifadə eləmək üçün, oradan artıq fərdi haqq çıxartmağa, yəni insana xas olan haqlar, bir fərdə xas olan haqq çıxartmağa, yəni subyektin ixtiyar çıxartmağa. Təbii hüquq nəzəriyyəsində, təbii haqlar nəzəriyyəsində fərqi budur. Məsələn, Katolik kilsəsi təbii hüquq nəzəriyyəsini qəbul edirdi və yaxud da Roma vaxtında təbii hüquq nəzəriyyəsi qəbul olunurdu. Amma təbii haqlar tanımırdı. Onlar fərd üstündə gedirdilər. Romada heç fərd üstündə gedilmirdi. Katolik kilsəsi hardasa fərd üstündə gedirdi. Amma onlar belə təbii hüquq, yəni obyektiv hüququn müəyyən edilməsinə çalışırdılar. Amma 17-ci əsrdə klassik təbii haqlar nəzəriyyəsi, yəni ilk ortaya çıxan şeyə klassik deyilir, yəni o vaxtdan qalan bir şey olaraq klassik olan klassik təbii haqlar nəzəriyyəsi yarandı. Hugo Grotius deyirdi ki, deməli, müəyyən haqlar var, hansı ki o haqlar insan təbiətinə xasdır və bu haqlar da çıxır, irəli gəlir, belə deyim, insan təbiətindən və bu haqlar o insan təbiətində sosiallıq müəyyən edirdi. Hansı ki, bu sosiallıq əsasında o müəyyən edirdi ki, insanlar əməkdaşlıq eləməyə meyillidir və əməkdaşlıq edirlər. Buna görə də hesab edirdi ki, bu əməkdaşlıq tələb edir ki, hər bir insan bu əməkdaşlığı tənzimləməsi üçün haqlara sahib olsun. Yəni, insan təbiətində olan sosiallıq nəticədə haqları da əsaslandırırdı insan təbiətində ilərləyən sosiallıq və bundan ilərə gələr o deyirdi ki, bu cür yəni, qarşılıqlı haqlar olmasa bir tərəf digər tərəfə ədalətsizlik eləyəsin. Ona görə də ədalətin təmin olunması üçün haqlara ehtiyac var, haqlar olmalıdır və o bunu təbii hüquq nəzəriyyəsinin içərisində formalaşdırılmış dominion anlayışından müəyyən edildi. Dominion anlayışı buna mülkiyyət deyə bilərik, amma mülkiyyət Azərbaycan dilində hal-hazırda başqa bir məna kəsb eləyir, amma o dövrdə fərqli bir məna kəsb eləyirdi. O, bu Katolik kilsəsində Thomas Aquinas'dan sonra formalaşmış dominion konsepsiyasından çıxış eləyərək, yəni hər bir insanın özünə sahibliyini əsaslandırırdı və ardınca da o qənaətə gəlirdi ki, bu sahib, özünə sahiblik və paralelində və yaxud yanında əməkdaşlığı da tələb edir. Bu əməkdaşlıqda isə haqlar ortaya çıxır, müəyyən haqlar ortaya çıxır ki, o haqları bu insan təbiətində tapırdı və deyirdik ki, biz bunları rasional əqli yollarla müəyyən edə bilərik. Bu anlayış, yəni protestant xolastik olan Grotius'un gətirdiyi anlayış daha sonra yəni o orijinal da o qədər də sayılmazdı, katoliklərdən götürmüşdü. Düzü katolik kilsəsində və yaxud da katolik xolastikasında biraz fərqli idi, bu tip forma deyildi, amma Grotius bu formaya saldı. Və ondan sonra Grotius'dan sonra bunu Pufendorf götürdü növbəti mərhələdə və eləcə də John Locke bu anlayışı götürdü. Eləcə də eyni anlayışa İngiltərədə ortaya 17-ci əsrdə İngiltərədə ortaya çıxmış levelerlər hərəkatı sahib çıxdı. Yəni levelerlər hərəkatı
bu anlayışları qəbul edilər və beləliklə bu diskurs, haqlar diskursu siyasi müzakirənin ortasına çıxdı və mütləq monarxiyaya qarşı mübarizə aparılmağa başlandı. Mütləq monarxiyanın ehtiyac var mı, yoxsa biz mütləq monarxiyaya qarşı çıxmalıyıq mı məsələsinin ciddi-ciddi müzakirə olundu bu 17-ci əsrdə. Bu haqlar diskursu, təbii haqlar diskursu, təbii haqlar söhbəti mütləq monarxiyaya qarşı müxaliflərin əlində çox ciddi bir argumentə çevrildi. Bir tərəfdən bu mütləq monarxiya müxalifləri istinad edirdilər Renesans dövrünün klasik respublikacılığına. Onların bu daha çox ifadə olunurdu Algernon Sidney var. İngiliz aristokratıdır. O klasik respublikacılığa istinad edərək əsaslandırırdı ki, nəyə görə kral məhdud bu hakimiyyət olmalıdır və onun əsaslandırması o hissədə idi, bir növ klasik respublikasının argumentlərini gətirirdi. Digər tərəfdən isə John Locke və ondan qabaq gələn qrup, onlar istinad edirdilər təbii haqlara, özünə sahiblik nəzəriyyəsinə. Və bu, yəni formalaşmış düşüncə 18-ci əsrədə transformasiya oldu, yəni ötürüldü. Çünki hələ də mütləq monarxiyalar qalırdı və onları islah eləmək cəhdləri həmişə uğursuz olurdu. Yəni, nəsə bir islahat gedirdi, çox qısa bir müddət bir düzəlmə gedirdi, sonra alınmırdı. Çünki imtiyazlar var idi və bu imtiyazları aradan qaldırmaq çox çətindi. Həmin vaxt insanlar üçün aristokrat, yəni imtiyazlar var idi. Artıq kilsələr dövlətlə əməkdaşlıq edirdi, yəni orta əsrdəki kimi kilsə dövlət mübahisəsi yoxdur, artıq kilsələr dövlətin bir hissəsinə çevrilmişdilər. Onların imtiyazları var idi və bir də Fransa deyilir, üçüncü sinif var idi, hansı ki onlar öz əməklərini yaşayan adamlar var idi. Eləcə də bəzi aristokratlar var idi, onlar da narazı idilər bu vəziyyətdən və bu aristokratlar və hansı ki üçüncü sinif və ya burjuaziya üçün belə deyim də ilahi bir argumentasiyadan, yəni teoloji bir argumentasiyadan çox təbii haqlar argumentasiyası daha ağla batan gəlirdi onlara və ola bilər mən burada kobud və yaxud da ki tam ifadə eləyə bilmədim, çünki bir növ bu belə deyim də ardıcıl, rasional məntiq əsasında əsaslandırılan bir şeydir və kifayət qədər uzundur və mən bunu kobudlaşdırıb təqdim edirəm, amma həmin dövrdə həmin şəxslər oturub ciddi-ciddi bir müddət bunu oxuyanda bu qənaətə gəlirlər ki, bax bu ağla batandır və onu populist formada, kobudlaşdırılmış populist formada da təqdim edə bilirdilər. Yəni, geniş kütlələr üçün və yaxud da ən azından yazıbı oxuya bilən kütlələr üçün. Bir də digər bir məsələ, həmin dövrdə dinlər, yəni ənənəvi İbrahimi dinlər, söhbət xristiyanlıqdan gedir təbii ki, Avropada çox ciddi gerilədilər. Yəni, həmin dövrdə dinə inam çox aşağı düşdü. Yəni, indi nə cür ki, bir dinə inamın aşağı düşməsini görürük 2-ci dünya müharibəsindən sonra biz. Eyni proses, yaxud da oxşar bir proses həmin dövrdə də baş verdi. Amma indi ənənəvi dinlərə inamın azalması nəticələnir ya ateizmlə, ya da ki, yeni kultlara yönəlir. Yəni, həmin dövrdə isə, belə deyim, həmin dövrün modası deizm. Və deizmin təməl mühakimələrindən biri və yaxud da etiqatlarından biri bundan ibarət idi ki, Tanrı dünyanı yaradıb, mexanizmin qurub, sonra da çəkilib qıraqda bir yerdə durdu. Yəni, ənənəvi dinlərin artıq Tanrı möcüzələr anlaşılır, həmin dövrdəki intellektual kütlələr, hətta müəyyən qədər aşağı kütlələr də qəbul eləmirdilər. Və deizm çox ciddi bir yol almışdı həmin dövrdə. Düzdür, sonra dinlər yenidən 19-cu əsrdə bir qayıdış elədilər. Deizm inam azaldı və dinlərdə bir ciddi irəliləyiş əldə, yəni dinlərin qayıdışı yaşandı. Düzdür, sonra yeni gerilənmə qayıdışı belə təxminən bu formada gedir. Biz amma 18-ci əsrdən açdıqsa, deizm imkan verir ki, həmin qruplara onlar təbii haqlarla əsaslandırsınlar öz düşüncələrini, yəni öz yanaşmalarını. Və həmin qruplar kifayət qədər ciddi haqsızlıqla üzləşirdilər, həm dini, həm sekulər qruplar. Və bütün bu qrupların bir ortaq konsensusunda və ya konsensus
ifadəsi o qədər doğru deyil, bir ortaq razılaşması təbii haqlar üstündə ola bilirdi və təbii haqlar əsasında da. Və təbii haqlar burada o məna verirdi ki, yəni bu bayaq izah elədiyim məsələ ilə yanaşı, həm bu məna verir ki, əgər insanlar özünə sahibdirlərsə, özünə sahiblikləri varsa və bundan əlavə qədər irəli gələn həyat, azadlıq və mülkiyyət haqları və yaxud da maliklik, yaxud da sahiblik haqları varsa da, yəni əşyalara sahiblik haqları varsa da, dövlət onda bu haqlara müdaxilə edir. Çünki dövlət onda çox ciddi müdaxilə edirdi bu haqlara. Yəni, elan rahat idi, insanların hətta geyiminə qədər tənzimlənirdi həmin dövrdə ki, misal üçün, sən filan silkdənsənsə də bu cür geyinməlisən, aristokratla qarşılaşanda ona bu cür təzim eləməlisən və s. beylaxır. Bu tipli bir tənzimə var idi və çox rahat kiminsə malının mülkünü əlindən ala bilərdilər, ala bilirdilər və bunların hamısı problem yaradırdı. Eləcə də dinlə bağlı ciddi məhdudiyyətlər var idi, yəni protestant ölkələrində katolik ölkələrdə isə protestantlar çox ciddi təqibə məruz qalırdılar. İfadə azadlığına ciddi məhdudiyyətlər var idi. Bütün bunlar və eləcə də yəni, idarəçiliyə bu qrupların çatımlığı yox idi. Problem idarəçilikdən gəldi və onlar idarəçiliyə öz dərdlərini çatdıra bilmirdilər ki, biz zülmə məruz qalırıq, çatdıranda isə represiya məruz qalırlar. Yəni, belə bir məqamda bu qruplar negativ haqları formalaşdılar. Negativ haqlar və bu negativ haqları formalaşdılar. Yəni, bu da o mənə gəlirdi ki, onlar üçün dövlət bu sahələrə qarışa bilməz. Bu sahələr insanın muxtariyyətinə aiddir və dövlət bu sahələrə müdaxilə etməməlidir. Bunlar mütləq haqlardırlar. Dövlətin yəni, müharibə şəraiti tipli bir şərait yoxdursa da, şəxs cinayət törətmirsə də, dövlət bu haqlara müdaxilə edə bilməz. Bu haqlar negatif haqlardırlar və dövlət bunlara müdaxilə eləməkdən çəkməlidir. Bu haqlar söhbət gedirdi, yəni, həyat yaşamaq haqqı, və ya öldürülməmək haqqı, haqsız öldürülməmək haqqı, azadlıq haqqı, yəni insanın haqsız yerə həbs edilməməli olması və eləcə də onun müəyyən yəni öz peşəsini və sərbə ilaxı inkişaf edəmək üçün etdiyi hərəkətlərə müdaxilə edilməməsi. Mülkiyyət haqqı, yəni insanın hal-hazırda əlində olan malı mülkünün, eləcə də istehsalat vasitələrinin qorunması, eləcə də onun yeni mülkiyyət qazanmasını qarşısına maneələr qoymaması, ifadə vicdan azadlıqları, eləcə də bunlardan ileri gələrək yəni, davamında birləşmək var idi və eləcə də növbəti prosedur olaraq da yəni insanların öz dərdini dövlətə çatdırma haqqı, yəni müraciət və petisiya haqqı, hansı ki biz baxsaq görə bilərik ki, bu haqlar aşağı-yuxarı həmin dövrdə ABŞ İnsan Haqları Deklarasiyasında öz əksini tapmışdı. ABŞ-ın haqlar bəyanaməsində, hansı ki konsiyanın bir hissəsinə çevrilmişdi, orada əksini tapmışdı. Eləcə də Fransa İnqilabı dövründə qəbul olmuş İnsan və Vətəndaş Haqları bəyanaməsində bu haqları görə bilirik ki, orada düzdür Fransada biraz məhdudlaşdırma sistemləri var idi, amma ABŞ-da yəni məhdudlaşdırma əsasları çox az qoymuşdu. Sonra yəni mülkiyyətə xas hissədə belə deyim də məhrəmiyyətin qorunması haqqı və yaxud indiki məndə adından desək şəxsi həyat haqqı. Eləcə də Fransada tanınmasa belə Britaniyada hala yarımçıq tanınsa belə ABŞ-da konkret göstərilən silahlanmaq, fərdi silahlanmaq haqqı əksini tapmışdı. Bu tipli bir siyahı formalaşmışdı və bu siyahını əsaslandırırdılar klasik təbii haqlar nəzəriyyəsindən ki, bu insanların bu haqları var və dövlətlər suverenlər insanların bu haqlarına müdaxilə etməməlidirlər. Bu bir ilk növbədə, yəni dövlətə qarşı qoruma kimi. İkinci bir tərəfdən də deyilirdi ki, insan rasional varlıqdır, insanın qabiliyyətləri var və insan əgər dövlət müdaxilə eləməsə, öz əqli ilə və qabiliyyətlərindən özünü inkişaf eləyir. Xoşbəxtliyə can ata bilər. Yəni, öz xoşbəxtliyini insan və insanlar formalaşdırdıqları icmalar özləri quna bilər. Ona görə dövlət müdaxilə etməməlidir. Ona görə bu haqlara deyilirdi yəni, negativ haqlar. Birinci nəsildə o deməkdir ki, yəni, ilk dəfə haqlar söhbəti ortaya çıxanda bu haqlara
əsaslanılırdı. Yəni bu haqlarla danışılırdı və bu haqlar transatlantik inqilabının yəni tələbi idi, əsas tələblərindən biri idi. Transatlantik inqilab 1760-1820-ci illər arasında Atlantik okeanının hər iki tərəfində baş verən inqilablardan söhbət gedir. Həmin inqilabların xətti insan haqları deklarasiyaları üzərində qurulurdu ki, konstitusiyalar olmalıdır. Dövlətin bir tərəfdən məhdud respublikaçılıq söhbət edilirdi. Yəni deyilirdi ki, dövlətin hakimiyyəti, mütləq monarxiya dövlət hakimiyyətləri məhdudlaşdırılsın. Digər tərəfdən isə deyilirdi ki, müəyyən haqlar siyasi olsun. Ona görə indi ki, konstitusiyalara baxsanız görərsiniz ki, təxminən bu struktur digər məsələlərdə var, amma təxminən bu struktur qorunub saxlanır. Yəni konstitusiyalarda əsas şey təsbit olunur ki, dövlət nələr edə bilər və insanlar hansı haqlara sahibdir. Təməl konstitusiyon haqları nələrdən ibarətdir? Və bu həmin dövrün yəni ruhuydu. Həmin dövrün ruhu bunların ruh dövrünün arasında təbii yəni, həmin dövrün həmin sayarı bundan ibarət edir siyasi hərəkatlarının. Bir məsələn qeyd edim ki, seçki hüququ həmin dövrdə hamı üçün nəzərdə tutulmamışdı. Yəni seçki hüququnun birinci nəsil və birinci dalga haqqı sayılsə belə, yəni növbəti mərhələdə, yəni hamının seçki hüququnun olması yalnız 19-cu əsrin ikinci yarısında tanındı. Ona qədər sadəcə seçki hüququna məhdudiyyətlər qoyulurdu və hətta deyilirdi ki, misal, mülkiyyət sənci qoyulurdu. Mülkiyyətin varsa da müəyyən həcmdən yuxarı mülkiyyətin varsa o mülkiyyətə uyğun vergi verirsənsə də sən seçki hüququna sahibsən. Müəyyən qruplar seçki hüququna sahib olmaqdan məhrum edilirdilər. Amma 19-cu əsr boyu bu proses getdi və əvvəl bütün həmin dövlətlərin ərazilərini nəzərə alaraq deyirəm, bütün ağ kişilər, daha sonra isə artıq qaraların yaşadığı yerlərdə qaralar, yəhudilər və daha sonra isə 19-cu əsrin ikinci yarısından başlayan yəni güclənən daha doğrusu bir mübarizə ilə 20-ci əsrin əvvəllərindən başlayaraq qadınlar seçki hüququ əldə edirlər. Bu belə, yəni birinci nəsil haqlar bundan ibarət idi. Yəni onlar deyirdilər ki, dövlət müdaxiləsi negativ olmalıdır. Yəni dövlət müdaxilə etməməlidir, negativ olmalıdır indi. Yəni bundan söhbət gedir. Yəni müdaxil, əks müdaxilə haqları idi bunlar. Paralel olaraq yanında da ədalət mühakiməsi haqları var idi. Hansı ki, bayaq qeyd etməyin. Bunları da deyən kimsə mühakimə olursa müəyyən ədalət mühakiməsi təminatları olmalıdır. Həmin dövrdə jüri idi bu, hansı ki, daha sonra jüri yalnız Anglo-Sakson sistemində saxlandı, Avropa sistemində jüri yığışdırıldı və yaxud da ki, özünə qarşı ifadə verməmək, işgəncəyə məruz qalmamaq, yəni cinayət prosesində. Daha sonra hakimin tərəfsizliyi və s. belaxır tipli ədalət mahkəməsi təminatları idi və seçki haqqı idi. Bunlar belə deyim də neqativ haqqları idi təməl olaraq, amma biz ədalət mahkəməsi təminatları və seçki haqqında görürük ki, o neqativ deyil. Yəni orada müdaxilədən söhbət getmir. Yəni ədalət mahkəməsi təminatlarına prosessual haqqlar demək olar. Yəni neqativ deyillər onlar, amma neqativ sayıla bilər hardasa, çünki insan kimisə dövlət kimisə tutursa, həmin tutulan şəxs dövlətin ona müəyyən müdaxilələrinə qarşı təminatlara sahib olur bu prosessual haqlarla. Digər bir məsələ isə iştirakçılıq haqqı idi, seçki haqqı. O da ki, onu da yəni belə deyim də, o iştirakçılığa təminat verir və klassik mənada bir neqativ haqq deyil, amma əgər biz həmin dövrdə məhdud respublikaçı demokratiyalar formalaşırdısa da, onda insanlar deyə bilərdilər ki, dövlət bizə müdaxilə etməməsinin təminatı kimi seçki haqqına sahibdir. Belə bir əsaslandırma ilə bunu da saymaq olar, amma birinci nəsil haqların amma bu biraz çətin əsaslandırmadır, biraz qarışıqlıq yaradır. Ən yaxşısı demək ki, birinci nəsil haqlar neqativ, prosessual iştirakçı haqlarıdır. Bu belə, yəni həmin dövrdə bu haqlar bu çərçivədə formalaşdı və əsaslandırması da çox ciddi, yəni fəlsəfə əsaslandırması var idi. Həmin dövrdə, yəni həmin dövrdə deyəndə 17-ci əsrdə təbii hüquqda hər hansı bir şübhə yox idi. Yəni, daha doğrusu şübhələr yeni başlayırdı. Təbii hüququn epistemologiyasına dair, yəni ki, təbii hüququ haradan bilirik, insan təbiəti varmı və varsa nədir,
söhbətləri yox idi. Çünki o həmin dövrdə hələ də Aristotelçiliyin əsaslarına gücü qalırdı. 17-ci əsrdə artıq empirisiz tərəkət başlayandan sonra Aristotelçiliyə müəyyən Aristotelçi düşüncəyə qarşı müəyyən, Aristotelçi deməkdən daha doğrusu skolastik düşüncə, yəni birbaşa Aristotelçinin özünə yox, skolastiklərin təfsir elədiyi mənada Aristotelçiyə küfə yaranandan sonra da empirisist, yəni faktlara əsaslanan bir dünya görüşü formalaşdıqca nəinki rasional. Bu artıq burada bir mübahisə yarandı, amma hər bir halda 17-ci əsrin rasionalistləri insan haqlarını artıq haqların, təbii haqların əsasını qoymuşdular və bir çox müxalif hərəkət üçün bu dövrdə çox böyük söhbət idi. Ona görə də belə deyim də, bunun mübahisələndirməsi ciddi mənimdə getmirdi. Amma yəni növbəti mərhələdə yəni rasionalist, empirist debat oldu. Avropada daha sonra bunların razılaşdırılması və s. belə oldu. Amma hər bir halda artıq bu haqlar söhbəti ciddi bir irəliləyiş əldə etmişdi. Amma növbəti mərhələdə nə oldu? İki proses baş verdi. Birincisi, təbii hüquq nəzəriyyəsinə qarşı ciddi şübhə yarandı. Çünki empiristlər uğur qazandılar təbii elmlərdə və yaxud da dəqiq elmlərdə fizika kimya kimi və onların bu uğuru artıq rasionalizmə ciddi şübhə yaratdı, bu bir. İkincisi, bu birinci məsələ oldu və bu halda sual yarandı ki, yəni, bu rasionalizmin dediyi hər şey o qədər də uğurlu olmaya bilər, gəlin biz bunu mübahisələndirək. İkincisi, utilitar nəzəriyyə yarandı həm Fransada, həm də Britaniyada. Daha güclü nəzərləşdirilmiş formada Britaniyada. Yəni, deyilir ki, biz ancaq insan təbiətinə bağlı müəyyən eləyə bilirik ki, insan yəni, həzz almaq istəyir. Bu həzz almaq dar mənada yox da, geniş mənada, yəni həyatdan nəsə fayda götürmək istəyir. İkinci bir tərəfdə insan ağrılardan qaçır. Bu ikisinə əsaslanan, yəni həz və fayda və həz və ağrılardan qaçış və yaxud da ki, faydanın artırılması, utilitar və utilitar rəyan fəlsəfə buradan gəlir. Bu şey yaratdı ki, bizim ədalət axtarışımız hamısı abstrakt söhbətlərdir, yəni real deyil, ondan sonra biz buna fokuslanıq. Yəni, real insan bunu tələb edir, buna əsaslanır. Utilitar olmayan empiristlər də haradasa bu mövqeyə gəlirdilər, bu mövqeyə yaxın bir şey ifadə edirlər və yeni bir intellektual axım yaratdılar bu iki baxış. Eləcə də dediyim kimi, empiristlərin bunlara rasionalizmə ciddi zərbə vurdu, yəni rasionalizm mövqeyini zəiflətdi. Daha sonra isə Kant, rasionalist və empirist debatında bir yenilik gətirdi və idrakın potensialına, yəni idrak potensialının məhdudiyyətlər qoyulması ideyasından çıxış elədi, yəni müəyyən məhdudiyyətlərin olması ki, haqsız sayılmazdır. Bütün bunların hamısı köhnə rasionalist mövqeyə ciddi zərbə vurdu. Yəni, onların, eləcə də paralel olaraq təbii hüquq və klasik təbii hüquq nəzəriyyəsi və klasik təbii hüquq nəzəriyyəsi və daha doğrusu klasik təbii haqlar nəzəriyyəsi ciddi zərbə aldı. Ciddi zərbə aldı. Düzdür, baxmayaraq ki, siyasi olaraq uğurluydu, amma artıq fəlsəfə olaraq ciddi zərbə alırdı. Bununla yanaşı sənaye inqilabı baş vermişdi 1760-1820-30-cu illər arasında. Bu prosesdə isə kənd icmaları dağılmışdı və şəhərə köç baş vermişdi. Artıq yeni şəhər icmaları yaranmışdı. Belə olanda, yeni şəhər icmalarının yaranında, yəni köhnə sistem, struktur dağılıb, yeni struktur yaranır. Bunu təsəvvür eləməyiniz üçün, yəni 90-cı illər və 2000-ci illərin Bakısını götürün ki, yəni rayonlardan şəhərə böyük bir axım oldu və şəhərdə çox qarmaqarışıq bir vəziyyət yarandı. Xüsusilə köhnə Bakılılar, Bakının köhnə sakinləri bunun onlar üçün dəhşət idi və bir çox, belə deyim də, kədərli insan mənzərələri
ilə qarşılaşıldı. Yəni ciddi bir kültural şok idi. Və həmin bu proses 1830-cu illərdə və bir şey də unutmayaq ki, bunda vurğulayım, 1792-1815-ci illər arasında Avropada yəni Avropa müharibəsi başladı. Napolyon müharibələri 1800-dən sonra, 3-dən sonra ona qədər də Respublikası Fransiya qarşı monarxik Avropanın və Britaniyanın ittifaqı var idi. Bu müharibə yaradırdı. Yəni davamlı bir Avropa müharibəsi var idi və bu da sənaye inqilabının nəticələrinə təsir edir. Yəni müharibə gedirsə, bu istərsizimiz iqtisadiyyata ziyan varsa. Bütün bunlar hamısı bir sosial məsələ yaratdı. Həmin dövrdə buna sosial məsələ deyildi. Bu sosial məsələ də onda idi ki, şəhər icmalarında insanlar kifayət qədər səfil vəziyyətdə olan insanlar yaranırdı. Hansı ki, 19-cu əsrin ədəbiyyatına baxsanız, yəni bu mənzərələr təsvir olunub bədi ədəbiyyatda. Misal üçün, Hugo deyilir ki, onun səfillər əsəri həmin dövr Fransa reallığını hissələtdirir. Bu həmin dövrün mənzərəsində, yəni bu cür yəni səfillik, səfalət, yoxsulluq məsələləri artıq köhnə neqativ haqlar söhbətinə, dövlət qarışması söhbətinə ciddi zərbə vurdu. Yəni artıq deyildi ki, uğursuz oldu da sizin dediyiniz, yəni dövlət qarışmalı deyildi. Beləcə də təbii haqlar nəzəriyyəsi zərbə alıb fayda söhbətinə keçiləndə artıq haqların əsaslandırılmasında neqativ qabiliyyət əsaslı haqlardan, yəni ki, dövlət müdaxilə eləməsin, insanların öz qabiliyyətləri var və ondan özlərini inkişaf elətdirə biləsinlər. Yəni, neqativ qabiliyyət əsasında haqlar artıq öz yerini verdi ehtiyacı. Yəni, ehtiyac argumenti daha çox istifadə olunmağa başlandı. Əlbəttə, dövlətlər yeni mahiyyət kəsb edirdilər artıq. Əvvəlki monarxiyalar deyildi. Yəni, get-gedə daha çox insanların daha çox iştirakçılığı yaranır dövlət idarə etdiyində. Deyildik ki, bu köhnə monarxiyalar deyil də aristokratlara xidmət edən bu millətlərin dövlətləridir, artıq millət dövlətidir. Yəni millətçiliyin hər vaxt inkişafı da paralel prosesidir. Bütün bunlar həmin dövrdə sosialist hərəkatı bir növ liberalizmə qarşı kimi bir reaksiya olaraq ortaya çıxdı və eləcə də konservativ reaksiya var idi liberalizmə qarşı ki, gəldiniz hər şeyi dağıtdınız, gül kimi yaşayırdıq da, yəni feodalizm dövründə. İndi nə cür ki, sovet nostalgiyası var idisə də həmin dövrdə konservativ nostalgiya var idi, hansı ki, romantik ədəbiyyatda bu xüsusilə ifadə olunurdu. Baxın, şəhər icmalarında səfalət və s. beynəlxalqlar. Və eləcə də liberalizmin özü, liberal fəlsəfənin özünə vurduğu ziyan olan utilitarizmin güclənməsi də tüm bunlar üçün bir yanaşı gələndə digər amillərlə də bərabər və sosialistlərin də təşviqinlə, sosialistlərin əsas təşviqinlə sosial haqlar ortaya çıxdı. Hansı ki, ehtiyac əsasındadır. Deyirdi ki, insanların qidalanmaq haqqı var, insanların əmək haqqı var, insanların səhiyyə haqqı var, insanların sosial təminat haqqı var daha sonraki dövrdə. Hansı ki, bu haqlar 1830-1890-cı illər arasında formalaşmışdı. Sosial hərəkatın güclənməsi. Beləcə də bəzi konservativlərin, bəzi bürokratistlərin yəni bunlar vacib məsələdir vurğulamasından və eləcə də liberalizmin zəifləməsindən. Bu haqla bu halda ikinci dalğa haqlar yaranmağa başlandı. İkinci dalğa və ikinci generasiya haqlar, yəni sosial haqlar. Onlar dedilər ki, insan ehtiyacları nədirsə də onlar haqlardır. İnsan ehtiyacları da budur. Bunlar haqqdır və bunlar təmin olunmalıdır. Yəni bu diskurs formalaşıb inkişaf elədi. Təbii ki, əvvəl uzun müddət bu diskursa bir müddət liberallar müqavimət göstərə bildilər və göstərdilər ki, bax, bizim sistem bunu təmin edir, bunlar haqq deyil, ehtiyacdır, haqq dövlətə qarşı formalaşıb o negatif haqqlardır, amma bunlar başqa söhbətdir. Amma 19-cu əsrin axırında artıq liberallar, yəni klasik liberallar bu debatı uduzdular, artıq intellektual dünya görüşü kifayət qədər dəyişmişdir. Və sosial haqlar əsaslandırması gəldi. Yəni, ehtiyac əsasında bu haqlar ortaya çıxdı. Və buna baxmayaraq, yəni, bu haqlar çox gec, yəni, konstitusiyalara salınmırdı. Yəni, konstitusiyalara salınmamışdı. Bu haqların konstitusiyalara salınması məsələsi baş verdi. 1917-ci ildə Rusiya inqilabı oldu. Sonra isə bu onun iki mərhələsi var da.
düzü fevral inqilabına burja inqilabı gelir, ama o da yani mahiyyeti sosial demokrat inqilabıydı. Ama 17. ilin oktyabrında baş verdi Bolşevik inqilabı veya çevrilişi, özür ifade olunsa da, o çevriliş ve inqilabdan sonra yeni bir konsiya yazdılar Bolşeviklər və bu konsiyada sosial haklar koydular. Göstərdilər ki, sosial haklar var və Birinci Dünya Müharibəsindən sonra artıq yeni dövlətlər yarandıqca onlar bu sosial hakları çaldılar konsiya. Həmin dövrün yəni epoxanın ruhu buydu, yəni ehtiyac və s. və l. Köhnə təbii haklar söhbətləri unudulmuşdu, düzdür. Köhnə yəni birinci dalga haklar da qoyulurdu, amma ikinci dalga haklar da qoyulurdu bu konsiyalara. Yani yanaşı olarak deyilir ki, bu da haqdır, bu da haqdır. Ve hakların əsaslandırılması artık yani utilitar düşüncəyle, yani bu haklara da ihtiyaç var, bu haklara da ihtiyaç var düşüncəsindən əsaslandırılır. Ve Birinci Dünya Müharibəsindən sonra bu proses başladı. İkinci Dünya Müharibəsindən sonra bu proses devam etdi. Yani artık kulminasiya nöqtəsinə çatdı. Bununla da ikinci nesil haklar 1948-ci il insan hakları bəyannaməsində tanındılar. Yani ikinci nesil haklar artık yani bəyannamənin tanınandan sonra belə deyim də növbəti prosesdə artık 60-cı illərdə iki pakt ortaya çıxdı. Əvvəl vahid bir insan hakları konvensiyası yazmaq istəyirdilər BMT'de, amma həmin dövrdə soyuq müharibə amilinə görə bunu eləyə bilmədilər. Oldu mülkü və siyasi haklar haqqında pakt, hansı ki bayağı toxunduğum negatif haqları, prosesual haqları və iştirakçı, yəni siyasi seçki haqlarına tanıyırdı. İkincisi isə sosial, iqtisadi və mədəni haqlar haqqında pakt idi, beynəlxalq pakt idi, hansı ki sosial, iqtisadi haqları və həmin dövrdə artıq ortaya çıxan kultural mədəni haqları tanıyırdı, ona da artıq toxunasiyam söhbət nədən gedir. Bu beləliyə ikinci dalga haqlarda bu cür formalaşdı. Ama ne baş verdi paralel olarak? Paralel olarak o baş verdi ki, İkinci Dünya Müharibəsi ərəfəsində ve İkinci Dünya Müharibəsi dövründə nasizmin, faşizmin həmin dövrdə apardığı diskriminativ siyaset Avropadaki, ümumiyyətlə qərbdəki intellektual çevrələrə çox ciddi təsir elədi. Ve onlar isə bilədilər ki, beləcə də yani 1880-ci illərdən başlayaraq Avropa gedib, Avropa dövlətləri gedib Afrikanı işğal eləmişdilər və orada kolonialist siyasət yeritmişdilər və bu kolonialist siyasətin yaratdığı faciələr dağıldaydı və bu kolonialist siyasətə qarşı çıxan yerli siyasi qruplar var idi. Bütün bunların hamısı onunla nəticələndi ki, həm kolonialistlərin diskriminativ siyasətinə etiraz, həm də ki, faşist, nasist dövrün diskriminativ siyasətinə etiraz Avropanın özündə qərb intellektuallarında və eləcə də üçüncü dünya intellektuallarından bəzilin, üçüncü dünya intellektualları və qərb intellektuallarının bir hissəsinin ittifaqı nəticəsində antidiskriminativ haqlar yaratdı və bu prosesdə 1960-cı illərdə Avropada qərbdə ortaya çıxan yeni sol hərəkat tövbəsini verdi. Yeni sol hərəkat klasik marksizm deyildi, klasik sosializm deyildi. Onlar kultural məsələlərin əhəmiyyətli olduğunu vurğulayırlar və onlar hesab edirdilər ki, qərbdə formalaşmış bir dominant kultura var ki, o dominant kultura digər kulturaları repressiya edir. Yəni, dolayı vasitələrlə həmçinin bu cür düşüncə. Bu iki düşüncə yarattı antidiskriminasiya. Yani antidiskriminasiya məsələlərini, hansı ki söhbətlərini, hansı ki bu halda ortaya çıxırdı ki, müəyyən qruplar var ki, onlar diskriminasiya və zülmə məruz qalıblar. Həmin qruplar irqi diskriminasiya məruz qalanlar var, seksual diskriminasiya məruz qalanlar var. Və yeri gəlmişkən, bu diskriminasiyalar əsaslı idi, yəni mahiyyət əsaslı idi. Və yaxud da ki, üçüncü dünya ölkələrinin məruz qalıqları, kolonial diskriminasiya, əllərin problemləri, uşaqların valideynlərindən bağlı olan problemləri. Bütün bunların hamısı fikir versəz 70-ci illərdən, əgər tarixlərinə baxsanız 70-ci illərdən, yəni bu 60-cı, yəni 40-60-cı illər, daha doğrusu 50-60-cı illər dövründə olan hərəkət nəticəsində bütün bunlar 70-ci illərdən başlayaraq
ayrı-ayrı spesifik haqların ortaya çıxmasına şərait yaratdı. Əvvəl ilgi diskriminasiyanın qadağasına bağlı 60-cı illərin ortalarında konvensiya qəbul olundu, daha sonra 70-ci illərdə əvvəl qadınlara qarşı diskriminasiya ilə bağlı konvensiya qəbul olundu, əlillərlə bağlı, daha sonra uşaqlarla bağlı, miqrant işçilərlə bağlı konvensiya qəbul olundu. Yəni, spesifik konvensiyalar yaranmağa başladı. İndi bu cür konvensiyaların sayı səhv edəmiyəmsə də BMT-də 18 dənədir. Düzdür, bəzilərin çıxanda qalanları spesifik tematik mövzu konvensiyalardır və bunların səbəbi antidiskriminasiyanın qadağan olunması etkildir. Yəni, dövlət antidiskriminasiyanın qadağan eləməlidir və bu negativ yox, pozitiv olmalıdır. Sosial və sosial hüquqlar, haqlar və yaxud da ikinci dalğa haqlar, beləcə də üçüncü dalğa olan antidiskriminasiya haqları, bunların hər ikisi pozitiv haqlar adlandırılır. Pozitiv nə məndə? Yəni burada dövlət sadəcə çəkinməli deyil haqları. Haqlara müdaxilə eləməkdən. Burada dövlət haqları təmin eləmək üçün müəyyən hərəkətlər eləməlidir. Müəyyən addımlar atmalıdır. Misal üçün, fərz eləyək ki, nifrət nitqini qadağan eləməlidir, məhdudlaşdırmalıdır. Yaxud da ki, müəyyən qrupların və yaxud da ki, nifrət nitqini əleyhinə dövlət rəsmi kampaniya aparmalıdır. Və yaxud da ki, müəyyən qrupların şərt olaraq deyəndə müəyyən səbəblərdən geridə qalmasının aradan qaldırmaq üçün tədbirlər görməlidir. Kvotalar təyin eləməlidir qadınlar və azlıqlar üçün, etnik azlıqlar üçün, yaxud da ki, etnik qrupların dillərini inkişaf etdirilməsi üçün şərait yaratmalıdır və s. Yəni, müəyyən pozitiv addımlar göstərilir. Yəni, bu üçüncü dalğa haqlar buydu və eləcə də sosial haqlar, yəni ikinci dalğa haqlar, yəni əmək hüququ, sosial təminat hüququ, səhiyyə hüququ, qidalanma hüququ, su hüququ və s. Da belə bir çox uzun siyahıdır. Bu haqlarda göstərilir ki, bu haqlarda da dövlət pozitiv olaraq təmin eləməlidir. Və insan haqları budur. Yəni, müdəliyyə mənzərə yarada bildim. Yəni, bu cür axımlarla, düşüncələrlə formalaşıb. İndi artıq kollektiv haqlardan bəhs olunur. Üçüncü dalğa haqlarda deyilir ki, insan haqları sadəcə fərdi haqlar deyil, həm də müəyyən kollektivlərin haqlarıdır. Xüsusilə də üçüncü dünya ölkələrində olan qruplar var ki, onların kollektiv haqları, onların kollektiv haqları var, məsələn, kultural azlıqların, etnik azlıqların özlərini inkişaf etdirmək haqqına bəhs olunur. Bunun üçüncü dalğaya salanlar da var, bu antidiskriminasiya mövzusunun içərisində, yaxud da ki, bəziləri deyir ki, bu artıq dördüncü dalğadır. Və yaxud da ki, belə bir ümumi inkişaf haqqı ortaya çıxarılır, artır, yəni yeni bir söhbətdir. Üçüncü dalğanın davamıdır, dördüncü dalğadır mı? Aydın deyil ki, yəni insanların özünü inkişaf elətdirmək hüququ var və dövlət buna dəstək verməlidir. Hal-hazırda çox qeyri-müəyyən bir haqdır. Yəni nəyi nəzərdə tutulur, aydın deyil. Yəni nəzərdə tutulan belə başa düşünür ki, rifah dövlətinin müəyyən formada əsaslandırılmasıdır. Yəni dövlət müəyyən rifah təmin eləməlidir ki, insanlara müəyyən şeylər təmin eləməlidir ki, insanlar onların özlərini əmələsinlər. Yəni, bu pozitiv haqlar bundan ibarətdir. Təbii ki, məsələ burada bitmir, məsələ orada davam edir ki, bu haqlarla bağlı tərəflər bir-birlərini tənqid edirlər. Məsələn, negativ haqları, pozitiv haq tərəfdarları tənqid edirlər ki, bu haqlar yetərli deyil. Və yaxud da ki, insan haqlarının skeptik yanaşanlar, özlərinə hansı ki, realistlər deyirlər. Onlar deyirlər ki, insan haqları yoxdur. Yəni, bu dövlətin verdiyi şeylər də uydurmadır. Ona görə də biz insan haqları diskursundan çıxmalıyıq biz. Tamamilə başqa bir şey, yəni tərəqqiyə nail olmalıyıq hər hansı bir haqlardır. Dövlət vasitəsinə, demokratik dövlət vasitəsinə insan haqları əsas deyil. Yəni, bu heç bir məna kəsb eləmir. Yaxud da ikinci dünya müharibəsindən sonra negativ haq tərəfdarları, hansı ki, negativ İkinci dünya müharibəsində totalitarizmin vurduğu ziyanların nəticəsində negatif haq tərəfdarları çıxıb dedilər ki, pozitiv haqlar yoxdur, yəni bunlar ziyan vurur. Yəni, məsələn, sənin müəyyən bir pozitiv haqqın varsa da, bu dövlət büdcəsi hesabına təmin olunmalıdır. Bu dövlət büdcəsini də kimsə mülkiyyətinə əlindən almaqla təmin edəsən, deməli, onda bu mənaya gəlir ki, mənim sənin hər hansı bir haqqın təmin olunmasa, mənim mülkiyyətimi əlindən almasından nəticələnəsidir.
bu formada bir əsaslandırma irəli sürdülər. Elə də fərz edək ki, nifrət nitqinin qadağan olunması və ya məhdudiyyət qoyulması ifadə azadlığına və ya vicdan azadlığına müdaxilədir. Yəni ki, birinin diskriminasiyaya məruz qalmamaq üçün diskriminasiya məruz qalması negatif haqqı da var. Yəni negatif haqqlar içərisində diskriminasiya məruz qalmaq haqqı var. Yəni dövlət yəni heç kimi falan xüsusiyyətlərinə görə diskriminasiya məruz qoymamalıdır. Bu negatif haqqların içərisində var. Amma bir də var ki, dövlət tutaq ki, özəl diskriminasiyanı qadağan edir. Privat diskriminasiya. Yəni müəyyən fərdlər digər fərdlərə qarşı diskriminasiya edir. Zorakılığa yol verərək və yol vermədən ki, zorakılığı qadağan etmək aydın məsələdir. Amma qeyri-zorakı diskriminasiyaları dövlətin qadrı, yəni bu nitqdə də ifadə oluna bilər, müəyyən qeyri-zorakı ifadə formalarda ola bilər. Bunu dövlət qadağan etmədi misal üçün deyilir və bu formada ortaya çıxır ki, deməli, kimlərinizə ifadə və ya vicdan azadlıqlarının müdaxilində və ya bundan ileri gələn birləşmək və ya toplaşma azadlıqlarına müdaxilə edilməlidir kimi bir nəticə ortaya çıxır. Beləcə də mülkiyyət haqqına müdaxilə edilməlidir. Yəni burada haqların toqquşumu və yaxud da ki, kimlərinsə reputasiya hüququ haqqı məsələsi ortaya çıxır ki, yəni bu da anlıdır. Ki, mənim reputasiyama onun dediyi sözlər toxundu. Onda bu halda kimisi ifadə azadlığına toxunur. Buna görə 2. Dünya müharibəsindən sonra və yaxud da 1970-ci illərdə xüsusilə də balanslaşdırma nəzəriyyəsi ortaya çıxdı ciddi şəkildə. Düz balanslaşdırma nəzəriyyəsinə sizlərə ABŞ-da əvvələr var idi, amma bir ciddi konsepsiya kimi bu daha sonraki dövrün özüdür. Yəni, haqlar toxuşanda bu haqları balanslaşdırmaq lazımdır və bunu məhkəmələr edir. Belə bir yanlışma ortaya çıxdı. Digərlər isə buna qarşı çıxdılar. Bəzi yəni negativ haqçılar əsasən mütləq haq deyirlər ki, negativ haqlar mütləq haqlardırlar. Və yaxud da mütləqə yaxın haqlardırlar. Dövlət buna müdaxilə etməlidir. Sadəcə çox ciddi əsaslar olduqda bunlara müdaxilə edilməlidirlər. Hər dəqiqə müdaxilə edəmiz. Amma pozitiv haqçılarsa balanslaşdırma yanaşmasına deyilir ki, haqlar toxuşur və yaxud da ki, başqa maraqlar olur, ictimai maraqlar olur. Məsələn, haradasa park salınmalıdır, haradasa xəstəxana salınmalıdır. Niyə biz kiminsə fərdi mülkiyyət haqqının üstündə duraq düşünək və s. Bu formada yanaşılar, bu formada debat var. Biz daha sonra pozitiv antidiskriminasiya qanunvericiliyinə ehtiyac varmı məsələsi ciddi şəkildə müzakirə etmək olur. Hal-hazırda qətdə bəlkə də sosial haqlar bu qədər çox mübahisəyə səbəb olmur. Çox az negativ haqçı yəni bu sosial haqları mübahisələndir, amma antidiskriminasiya qanunvericiliyi ilə bağlı çox ciddi siyasi mübahisələr ortaya çıxır. Beləcə də pozitiv haqq tərəfdarları negativ haqq tərəfdarlarını qəddar olmaqda ittiham edirlər, köhəlmiş olmaqda ittiham edirlər. Deyirlər ki, sizin söhbətlər 18-ci əsrdə qaldı, siz qəddarsız insanlar acından ölür, siz də deyirsiniz ki, kimsə mülkiyyəti haqqı pozuldu, bu vicdansızlıq və s. və laxır. Digərləri isə deyirlər ki, yəni negatif faktlar da deyirlər ki, yox bu yəni dövlətin müəyyən şeyləri etməkdə məhdudiyyətləri var. Bundan əlavə də dövlətlər hər şeyi təmin edə bilməzlər. Bu dövlətlər siyasi maraqlar əsasındadır. Dövlətlər bu pozitiv haqlar söhbətinə sui-istifadə eləyəsdilər. Yəni mahiyyət etibarilə dövlətlərin bu potensialları var. Beləcə də sizin haqlar söhbətiniz yəni ehtiyac əsaslı sosial haqlar çanta klas haqlarıdır deyirlər. Belə cavab verirlər. Yəni o niyə misal üçün insanın fərz eləyək ki, istirahat haqqı olmalıdır, hansı ki, sosial haqq kimi göstərilibdir. Amma insanın niyə fərz eləyək ki, belə deyim də, şokolad yemək haqqı olmamalıdır. Prinsip etibarilə dedikləri ehtiyaclar sərhədsizdir və bu sərhədsizlik tələb edir ki, biz istənilən ehtiyacı gətirək, haqq edirik. Yəni, sizin təyin etdiyiniz ehtiyaclarla digər ehtiyaclar arasında fərq nədir deyirlər. Yəni, deyirlər ki, bu sizin, siz dövlətə bunları şaxta babaya çevirirsiniz. Hansı ki, dövlət mahiyyəti şaxta baba deyil, zorakılıq aparatdır, bəlkə də digərlərinin haqlarına qoşulur. Bu formada bir debat da davam edir. Mən özüm, bunu da qeyd edirəm, mən özüm negativ faktçıyam. Və mən düşünürəm ki, insan haqları deyəndə negativ haqlar var. Yəni, haqlar, haq deyil, ehtiyacdırlar və o ehtiyaclar başqa formada təmin oluna bilər ya
bazar mexanizmlərindən liberalların dediyi kimi ya da sosial demokratların dediyi kimi dövlət mexanizmlərindən təmin oluna bilər. Amma onların insan haqqı sayılması üçün əsas yoxdur. Yəni, obyektiv əsas yoxdur. Yəni, hər ehtiyacı insan haqqı sahibinə ehtiyac yoxdur. Yəni, negatif haqqlarla bu yanaşmada. Eləcə də üçüncü dalga haqqlarının da yəni, ciddi mənada spekulativ olduğunu düşünürəm yanaşmalar. Amma mən nə düşündüyümdən asılı olmayaraq, hal-hazırda yəni, insan haqqları belə deyim də, establishmenti yaxud da insan haqqlarına yanaşan təşkilatlar, beynəlxalq təşkilatlar, qeyri-hökumət təşkilatları bu haqqların hamısını tanıyırlar və hesab edirlər ki, üçüncü dalğa, hər üç dalğa haqqlar var və bunlar təmin olmalıdır. Və əsaslandırmaları da mən qeyd eləməyə çalışdım ki, əsaslandırmalar nədir? Düzdür, mən daha çox üstünlük verdim birinci dalğanı izah etməyə. O digərlərini biraz qısa izah elədim, amma ümid eləyirəm, əhatə eləyə bilirəm. Yəni, məqsədim ondan ibarət idi ki, göstərim ki, yəni, haqqların əsaslandırması nədir? Çünki biz haqqlardan çox danışılır və biz də haqlı olaraq, yəni Azərbaycandakı iki şəraiti uyğun olaraq. Amma haqqların əsaslandırması adətən verilmir. Sadəcə olaraq deyir ki, bax, plan konvensiyada yazılıb, get burada oxu. Yəni, insanların çoxu da yəni, bu, yəni, gedib konvensiya oxumur. Sırf konvensiyada, qanunda, əvrim konvensiyada yazılıb ki, insanlar həmin haqqın zərurliyinə inanmayasılar. Və əhalinin çoxu da insan haqqlarının zərurliyinə inanmır. İntellektualların çoxu da buna inanmır. Çox az bir qrup buna inanır. Və ona görə də Azərbaycanda mən düşünürəm ki, insan haqqları effektiv şəkildə tətbiq olunur. Siyasi elitada inanmır. Buna qarşı çıxır. Belə, ona görə də mən hesab edirəm ki, haqqlar əsaslandırılmalıdır. Və yəni, və strateji məqsəd olaraq haqqların əsaslandırmasına əlavə haqqların ciddi bir əsaslandırması da var. Yəni, düzdür bu əsaslandırma hal-hazırda müəyyən qədər qeyri-elmi sayılır, amma elm hal-hazırda daha çox pozitivist elmdir. Yəni, fizika, riyaziyyat, kimya metodlarına işləyir, amma buna bir fəlsəfə əsaslandırma demək olar. Yəni ki, sözün ciddi mənasında elmi deyə bilməsək də, sözün ciddi mənasında haqqların fəlsəfə əxlaqi əsaslandırmasının olduğunu deyə bilərik. Ola bilər ki, ikinci və üçüncü dalğa haqqlarına bağlı bunu deməkdə çətinlik çəkə bilərik. Onların fəlsəfə əsaslandırması qismən zəifdir. Amma birinci dalğa haqqların fəlsəfə əsaslandırması var və bu çox güclüdür. Eləcə də yəni, birinci dalğa haqqların yəni, təbii hüquqa əsaslandırmasından da əlavə onların yəni, utilitar əsaslandırması da var. Yəni, iki tərəfli əsaslandırma onlarda mövcuddur. İştirak elədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.